idrak kimiyyəti bizə aiddir. Bu ölkədə bizə heç nə aid deyil. Bizə aid olanları hamısını oğlayıb aparırlar Londona. Bizim də biletimizi alıb versinlər. Gedək Londona cəhənnəm olaq orada yaşayaq. Hamı qoy insan kimi yaşayaq. Hə, yaşayaq da biz də Londonda yaşayaq. Nə olar ki? İnsan kimi yaşayaq. Qoy burada olsunlar onların Siyavuşun, Elman Nəsirovun, Qarapıçıçanın, nə bilim kimin. Bütün ilgisiz danışır. Ben bir şey deyim size. Hökumətin adıyla, baxan mı xəbərdar olsun. Hökumətin adıyla açılan fondlardan istifadə edirlər. Ailə Bərpa Mərkəzi, Xəzər rayonu şəxsən deyirəm. Oturublar orada, sponsorları yığırlar. Bizim körpələrimizin adını yazırlar, amma həmin sponsorlarla özlərinə villa, nə bilim, nələr sərayət qururlar. Ümid evinin, gedin yoxlayın, görün kimin patrukasıdır. Həmin Ümid evinin uşaqları, bax şəxsən, Nigar, milyardları var, çünki Mehriban xanımın patrukasıdır. Ona görə heç kim ona heç nə deyə bilməz, heç kim ona söz deyə bilməz. Biz kəsibların uşaqları inadından bütün milyonları yiyirlər, sponsorları özləri xərcləyirlər, sponsorların pullarını özləri xərcləyirlər, amma biz də acından öldürürlər. Nəyə görə mənim uşağım acından ölməlidir? İş səpir verin mənə 250 manata, 250 manata mən nə yiyeyim? Nə bacarıq eləyir? Yəni xəbərdar olmaq istəyirlərsə xəbərdar olsunlar. Dövlət adı ilə, hökumət adı ilə heç bir qurum düzgün işləmir. Yoxlasınlar, hamısını yoxlasınlar. Bu dediyiniz binədəki Ümid evi. Bəli, Ümid evi. Baxın görün kimdə orada oturan, milyonçu, milyarçı. Bir neçə torbağının olduğunu bilirəm. Bəli, torbağı, villaları, hər bir şey. Ondan əlavə, icra hökumətin qabağına gedir. İcra hökumətin qabağı bombalan boşdur. Çünki icra hökuməti deyir ki, nə büdcəm var, nə bir şeyim var, heç nəyim yoxdur. Adınızı soyadınızı? Səfər var, Farif qızı. Niyə mənim doğrusu? Qızım, qızım, hələ bir. Yoxu, otur maşına, otur maşına, qayıb otursan maşına. Yoxu, siz adam nə bilirsiniz ki, o nə deyir ki, siz onu aparırsınız? Otur.